müqəddəs zamanlara, müqəddəs məkanlara, bu gecənin hörmətinə, Ramazan ayının ehtiramına. Allahım, ilk duamız İmam-ı Zaman ağamızın zuhurun təcil elə. Allahım, bağışlamamış bizi bu dünyadan aparma. İmanla, təqva ilə yaşayıb, izzətlə bu dünyadan köçməyi bizlərə nəsib elə. Allah bizi dini və xadim olanlardan qərar ver. Bu az xidmətləri bizlərdən qəbul elə. Bu az xidmətlərə qane olanlardan bizləri qərar vermə. Allah, olar ki, xəbər göndərdilər. O bacı qardaşlarım məndən dua istədilər. İlah və Rəbb, xəstələri var, dərdləri var. Sən and verirəm izzət və cəlalıva, onların hacətlərini rəva elə. Xəstələrimizə tezliylə şifaya acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül olanların müşküllərin tezliylə həll elə. Borcu olanların borcların verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. Sıxıntılı olan möminlərimizə İmam Musa Kazım hörmətinə özlərinə fərəc, ailələrinə səbr bəxş elə. Allah, indi ekran qarşısında əyləşənlər var. Əllərin sənin dərgahına qaldırıblar. İlah və Rəbb onların dualarını onlardan qəbul elə. Bir yenə də 10-15 saniyə sizə vaxt ayırım. Ekran qarşısında əyləşən qardaş bacılarım, əlinizi qaldırın. İnşallah nə dualarınız var, keçirdim, mən sizin üçün dua edeyim. Ya Rəbbəl aləmin. İlah və Rəbb.